Mən Məmməd Cavid Ceyhanoğlu Gədəbəy şəhərində yaşayıram. İkinci Qarabağ döyüşlərində iştirak etmişəm Füzuli Şuşa istiqamətində. Cənab prezidentimizdən xahişimiz odur. Rüstəm Salehin azadlığından bağlı onun özü həm döyüşçü olub, həm Başkent döyüşlərində də iştirak edibdir. Xahişimiz odur ki, Rüstəm Salehi azadlığa buraxasınız. Mən Süleyman Osman Nahramoğlu, Gədəbəy rayonu sakini. İkinci Vətən müharibəsinin iştirakçısı olmuşam, özüm Qubad və Cəbrayıl Laçın üç yerdə vuruşmuşam və Laçında başımdan yaralanmışam, İkinci Vətən müharibəsinin qazisiyəm. Buradan Ali Baş Komandanımıza müraciətim. Cənab Ali Baş Komandan, sizdən çox-çox xahiş edirəm. Rüstəmov Salehin azadlığıyla bağlı bir qərar verəsiniz. Özü də Rüstəmov Salih 1-ci Qarabağ müharibəsinin qazisidir, özü də vuruşuq. Çox gözəl, yəni ki, hər cəhətdən yaxşılığı var. Yəni, heç bir insana pisliyi, dəyilikdir, həqiqətən də çox gözəl insandır. Sizdən çox-çox xahiş edərdim ki, onun azadlığıyla bağlı bir köməkliyi edəsin. Mənim müraciətim Ali Başkomandanadır, bir xahişim var. Qazimiz Salih Rüstəmovu xahiş edirəm. Bu müraciətə baxasız, qazilərə, şəhidlərə dəyər olaraq mən özüm hərbiçi, çağışçı, əskər, şəhid Mehtab Quliyevin valideyniyəm. Füzuli Cəbrayıl Zəngilan bölgəsində döyüşdə olmuş igid, cəsur bir oğlun anasıyam. Ana olaraqdan xahiş edirəm ki, qazimizə kömək eləyəsiz, qazimizi azad eləyəsiz. Mən onun tərəfindəyəm, yəni qazilərin səbəbinə, qazilərə görə, şəhidlərimizə görə, sizə dəstək olduğumuza görə hər bir sahədə hörmət görmüşük. Mən güvənirəm sizə bir prezident olaraq, yəni qazimizə dəstək olub, Salih Rüstəmovu əfv edəcəksiniz. Mən bunu gözləyirəm, şəhidlərə hörmət naminə xahiş edirəm. Salih Rüstəmov əfv olunsun. Mən Gədəbəy rayonundanım. Gədəbəy, mən Gədəbəy rayonlarının şəhid atasıyam. Mənim oğlum Əliyev bəy, balası qovşam istiqamətində gedən döyüşlərdə iştirak edib şəhid olub. Salih müəllimin azadlığını çıxmağını istəyirəm. Mən Şirinov Talih Məhəmmədoğlu, Gədəbəy rayon sakiniyəm. İkinci Qarabağ müharibəsində könüllü olaraq iştirak etmişəm. Və Cəbrayıl Qubadlı Laçın istiqamətində döyüşmüşəm. Qubadlıda topa düşmüşəm. Topun vannasına düşmüşəm, Laçın rayonunda yaralanmışam. Mən cənab prezidentindən xahiş edərdim ki, yəni bir müharibə iştirakçısı kimi, bir qazi kimi Salih Rüstəmovun azadlığını təmin eləyəsiniz. Sizdən artıq dərəcədə xahiş edirəm. O, çünki bizim 1-ci Qarabağ müharibəsinin qazisidir və Başkəndin alınmasının böyük iştirakçısı olub. O, rayon üzrə başçısı olubdur. O, kabinetdə oturmayıbdır. Sizdən xahiş edərdim, cənab prezident, artıq dərəcədə nə olar, sizə yalvarıram. Yəni, təmin edəsiniz də bu işi, azadlıq verəsiniz, sizdən xahiş edirəm, artıq dərəcədə. Mən Gədəbəy sakini Rüstəmov Fidadi Kamiloğlu, cənab prezident İlham Əliyevdən xahiş edirəm ki, bizim keçmiş icra başçımız, qazimiz Salih Rüstəmovun azad edilməsində bizə kömək edirəm. Mən Gədəbəy sakini Yusif Qəfərd Sağroğlu, mənim cənab prezident İlham Əliyevdən bir xahişim var. Gədəbəyin keçmiş icra başçısı Qarabağ qazisi Rüstəmov Salehin azadlığa buraxılması barəsində köməklik göstərsin. Mən Gədəbəy sakini Əsədullayev Fatihə İlham qızı. Cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Gədəbəy sakini Salih Rüstəmovu azad edəsin. Mən İbrahimova Sevda, Gədəbəyin İsmixan qızı, Gədəbəy sakini. Mən prezidentimizdən xahiş edirəm. Salih Rüstəminin azad olmağından bir köməkli eləsin. Mən Rüstəmov Elçin, Gədəbəy sakini, Rüstəmov Salih Məhərrəmoğlunun azad edilməsini cənab prezidentdən xahiş edirəm. Mən Sadıqov Cavid, Gədəbəy sakini, cənab prezident İlham Əliyevdən xahiş edirəm ki, Rüstəmov Salihi azad qalır. Mən Rüstəmov Hafiz Poladoğlu, Gədəbəy sakini kimi, bir el oğlu kimi, cənab prezidentdən xahiş edirəm, Salih Rüstəmovu azadlığa buraxsınlar. Çünki o Gədəbəy üçün çox işlər görüb, Gədəbəy torpağını azad edib. Ona görə onu orada saxlamaq, onu orada öldürmək onun üçün də yaxşı olmaz. Gədəbəy sakin Abdullayev Eldar Bəlioğlu. Hörmətli prezident, sizdən çox-çox xahiş edirəm, yalvarıram. Rüstəmov Salih Məhərrəmoğlu'na
Azərbaycan Respublikasının yiğid oğlanlarından biri, baş kənd müharibəsinin qayısı, onun azadlığa çıxmasını təmin edəsin. Mən Əliyev Rövşən, Seyid oğlu, Gədəbəy sakini olaraq prezidentimizdən xahiş edirəm ki, Gədəbəy qayısı Rüstəmli Salih bəyi azadlıq istəyirik. Mən Gədəbəy rayon sakini Sayıb Pərvin Rauf oğlu, cənab prezidentimiz sizdən xahiş edirik, keçmiş icra başçımız Salih Rüstəmlini, qazimizi azadlığa buraxasınız. Mən Bağırova Azadə, Rəhman qızı, Gədəbəy rayon sakini, yoldaş İlham Əliyev prezidentini sizdən xahiş edirik. Gədəbəy rayonun qazisi Salih, Rüstəmov Salihin buraxılmasını sizdən xahiş edirik. Allah canınıza sağlıq versin. Bütün rayon sakinləri sizdən xahiş edirik ki, Rüstəmov Salihi azadlığa buraxaq. Mən Quliyeva Səadət, Bəhrəm qızı, Gədəbəy sakini olaraq bizim qazimiz, icra başçımız Salih Rüstəmovu azadlığa buraxmanızı sizdən çox-çox Prezident İlham Əliyev cənablarına xahiş edirik. Mən Rüstəmova Məsfə, Gədəbəy sakini olaraq mən Prezidentdən xahiş edirəm ki, bizim qazimizi Rüstəmov Salihi azadlığa buraxasınız. Mən Rüstəmova Nuridə, Gədəbəy sakini, Qəhrəman şəhər adı verilməsə də Qəhrəman Gədəbəy sakini sizdən artıq dərəcədə xahiş edirəm. Prezidentimiz İlham Əliyev, xahiş edirəm ki, Salih Rüstəmovu azadlığa buraxasınız. Ən azından ona görə ki, o baş kəndin alınmasında ermənilərə bir qarış torpaq verməyib. Çox fədakarlıqlar göstərmişdi. O əskərlərin həmişə arxasında durub, həmişə onlara yardım eləyib, həmişə onlarla bərabər gecə gündüz çalışıb torpaqlarımızdan bir qarış da olsun ermənilərə verilibdir. Sizdən artıq dərəcədə xahiş edirəm. Gədəbəy Gədəbəy anaları sizdən artıq dərəcədə xahiş edir. Onun ən azından o xəstə balasını sevindirəsiniz. Gədəbəy analarını sevindirəsiniz. Salih Rüstəmova azadlıq verəsiniz. Danışığım körəldiyim üçün nəzərə alıb, biraz məni bağışlayın, danışanda köyrəlirəm. Çünki Salih çox insaflı, ondan sonra etikalı, çox gözəl bir insandır. O, Gədəbəy xalqı üçün çox fədakarlıqlar eləyib, çox yaxşı işlər görüb, yaxşılıqlar eləyib. Bunu nəzərə alasınız. Ayınız ağlam, başını zat verinim. Mən imanın qızıyam, heç ona qoxum verinim. Xaç deyirəm, Salihi azadlığa bıraxın. Mən Rüstəmova Zərfə, Musa qızı, qazimiz Rüstəmov Salih, Məhərrəm oğlu, onun azad olmağını prezidentimizdən xahiş edirəm. Mən Barınova Səkinə, Əli qızı, Gədəbəli, mən prezidentimizdən xahiş edirəm, Salih Rüstəmovu azadlığa buraxasınız. Salam hörmətli prezidentimiz, sizdən çox xahiş edirəm ki, Salih Rüstəmovun buraxılması üçün sərəncam verəsiniz. Sizdən çox-çox xahiş edirəm, qazimizi azad edin. Mən Gədəbəy sakini Hüseynova Elmira Yaqub qızı 30 illik əsarətdə olan ölkəmizi 44 günə alan prezidentimizdən artıq dərəcədə xahiş edirəm ki, Rüstəmov Salih Məhərrəmovunun azadlığa buraxılmasına köməklik edər. Rüstəmov Salih Gədəbəydə erməniləri qovub, onların torpaqlarını aldı, ancaq torpaq vermədi. Ona görə də bizim ona böyük hörmətimiz var. Çox xahiş edirəm ki, onun azad olunmasına köməklik edəsin. Mən Gədəbəy sakini Sadıqova Təranə Sadıq qızı İlham Əliyev cənabından çox xahiş edirəm ki, Rüstəmov Salihin azadlığa qazimiz olan onu
azadlığa bırakmanız barədə xahiş edirik. Çox xahiş edirik ki, onu azadlığa bırakasınız. İlham Əliyev, hamımız, bütün sakinlər sizdən xahiş edirik. Artıq dərəcəmiz, sizə qurban olum, onu bırakın azadlığa. Mən Quliyev Vaqif Yusif oğlu, Gədəbəy rayonu sakiniyəm, Gədəbəydə yaşayıram. Uzun müddət müəllim işləmişəm, indi isə səhətimlə əlaqədar işləmirəm. Mənim müraciətim cənab İlham Əliyevədir. İlham Əliyevdən xahiş edirəm ki, bizim qazimiz Gədəbəy rayonu başkəndinin alınmasında böyük fəallıq göstərmiş. Salih Rüstəmovu azadlığa bıraxsın. Çünki o böyük xidmətləri olub. Belə ki, o dövrdə, çətin dövrlərdə o bir qarış belə torpağı ermənilərə verməmişdi. Böyük sayəs göstərmişdi. Gənc icra başçısı olmasına baxmayaraq, çox nümunəvi halqa xidmət göstərmişdi. Onun ailə vəziyyətini və özünün isə acdığı dayandırmamağı, yəni onun həyatı təhlükə qarşısındadır. Prezidentdən xahiş edirəm, belə bir gəncin ölməsinə yol verməsin. Xahiş edirəm, onu azadlığa bıraxsın. Mən Əliyev Müşfiq Sahiboğlu, Gədəbəy rayon sakini, hörmətli prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bizim keçmiş qazimiz, keçmiş icra başçımız Salih Rüstəmovun azadlığını təmin edəsin. Mən Kamilli Kemal Vidaydoğlu, Cənab Prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Bizim Gədəbəy rayonunun keçmiş icra başçısı, uğurlu başkənd əməliyyatının rəhbəri, Qarabağ qazisi Salih Rüstəmlinin azadlığa buraxılmasında kömək edirəm. Mən Rüstəmova xatın Gədəbəy sakini, Prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Bizim qazimiz olan, başkənd əməliyyatının uğurlu rəhbəri olan Salih Rüstəmovu azadlığa bıraxsın. Mən Tahirov İlkin, Tahiroğlu, Gədəbəy sakini. Prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bizim Qazi Rüstəmov Salihi azadlığını təmin edəsin. Mən Əliyev Sahib İsfəndəroğlu, uzun müddət tikinti təşkilatında işləmişəm. Müharibə vaxtı, birinci Qarabağ müharibəsi vaxtı. Rüstəmov Salih Məhərrəm oğlu icra başçısı idi. O bizə yüksək səviyyədə rəhbərlik eləmiş. Orada sərhəddə müxtəlif müdafiə qurğularının tikilməsində göstərişlər vermişdir. Bunun sayəsində biz bir addım da olsun geri getməmişik müharibə vaxtı. Ona görə də o bütün qohumlarını, bütün var dövlətini sərhədlərimizin qorunmasına sərf etmişdir. O hətta canından belə keçərək hərbi paltarda müharibədə iştirak eləmişdir. Bizim gözümüzün qabağında, gecə gündüz yatmamışdı. Bütün qohum əqrabasını bu işə cəlb edərək rayonun müdafiəsində çox gözəl fəallıq göstərmişdi. Hal-hazırda eşitdiyimə görə Salih müəllim azlıq elan edir. Ona görə də xahiş edirik ki, onun aclığının dayandırılmasına köməklik edəsiniz. Ona köməklik edib azadlığa buraxılmasını sizdən xahiş edirik. Mən Tahirov Tahir, Əşrəboğlu, Gədəbəy sakini. Salih bəyi çox yaxından tanıyıram. Salih bəyin fəaliyyəti əli olur Gədəbəy. O bizim qazimiz, bizim fəxrimizdir. Mən xahiş edirəm İlham Əliyevdir. Onu azadlığa buraxsın. Mən Gədəbəy sakini Abdullah Əliyevçin Səfəroğlu, Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, köhnə icra başçımız Salih Rüstəmovu köhnə qazimizi azadlığa buraxılmasını bərpa edəsin. Mən Abdullah Əliyevə Mahirə Xəyrəl qızı, Gədəbəy sakini. Sizdən xahiş edirəm İlham Əliyev, Salih müəllimi azadlığa buraxasınız. Mən Mahmudova Nailə Rəşid qızı. Qoşumuz Salih, Rüstəmov Salih, Məhərrəm oğluna sizdən çox xahiş edirik İlham Əliyev köməkdarlıq edib buraxasın. Mən Quliyev Musa Əli oğlu,
1992 ildə Gədəbə batalonu yaranmağında Saleh Rüstəmovun böyük əmək olmuşdur. Saleh Rüstəmovun o vaxtki prezidentdən xahiş edirdi ki, baş kənd əməliyyatının başlanmasını ona tapşırsınlar. Bəli, 1992-93 illərdə Saleh bəy erməni baş kəndinin oradan çıxarılmasında böyük əmək olmuşdur. Mən Qarabağ veteranıyam. Prezidentdə xahiş edirəm ki, Rüstəmov Saleh Məhərrəmoğlu'nun buraxılmasına köməkli etsin. Mən Məlikova Safra Məhəmməd qızı İlham Əliyevdən xahiş edirəm. Bizim qonşumuz Saleh çox gözəl insan olubdur. Qonşuluqda ondan gözəl insan olubdur. Hamı suyunə təmin edib, hamıya yardım edib. Xahiş edirəm onun buraxılması haqqında köməkli edir. Mən Abdullayev Rahimin oğlu, Gədəbəy rayonunun sakini Rüstəmov Salehin azadlığa buraxılması haqqında Cənab Prezident İlham Əliyevə xahişimi bildirirəm. Mən Ələkbərli Kəman Şahinoğlu, Gədəbəy rayonunun sakini Cənab Prezidentimiz İlham Əliyev cənablarından xahiş edirəm ki, Rüstəmov Salehin azadlığa buraxılmasına köməkçi gəlir. Mən Qasımov Tufan Səfəroğlu, Gədəbəy sakini Cənab Prezidentdən xahiş edirəm. Rüstəmov Salehi azadlığa buraxmaz. Mən Həsən Oğuzir, Gədəbəy sakini, Prezident İlham Əliyevdən xahiş edirəm ki, qazimiz Rüstəmov Salehi azadlığa buraxılmasına köməkli eləsin. Bəlkə çıxışma əlavə olaraq onu da bildirmək istəyirəm ki, mən 2003-cü ildən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mən vaxtlarda Yeni Azərbaycan Partiyasının sıralarında üzərimə düşən vəzifələri layiqincə yerinə yetirmişəm. Bugünkü gündə də yəni Saleh bəyin hansı bir partiyanın təmsil etdiyini nəzərə alaraq, bunu nəzərə almayaraq, onsuz da öz bir vətəndaş borcumu yerinə yetirmək üçün yəni Saleh bəyə azadlıq xahiş edirəm və bu bugünkü gündə də biz Mən Azərbaycan Respublikasının vətəndaşı olaraq Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm ki, Gədəbəy rayonu keçmiş icra başçısı Qazi Saleh Rüstəmovu azadlığı ilə bərpa eləsin. Mən Gədəbəy sakini Yusif Fərid, mən Cənab Prezident İlham Əliyevdən bir xahişim var. Gədəbəyin keçmiş icra başçısı Qarabağ Qazi Saleh Rüstəmovun azadlığa buraxılmasına köməkli göstərsin. Mən Gədəbəy sakini Məhdud Əliyevdən xahiş edirik. Saleh Rüstəmov Salehə köməkli eləsin. İnsan yaxşı insandır, qədər, qorba, hamısı qapı qonşu yox, biz bunlarda pislik görməmişik. Heç kim vardır, hakkında pis tarifi olmur. Yaxşı insanı görəndir, o işlər nədir, bunu xahiş deyirəm, ona köməkli edin. Qazi olduğumda köməkli edin, su yaxşı qonşudur, qəşən insandır, xalq arasında böyük hörməti vardır. Bir onun yox, hamısı hörməti var, onlar məhsiliyiz çox hörməti var. Amma yəndə heç kimə də onlar pislik dəyməyib. Pislik eləmirdir. Bacardığına kömək eləyibdir, kömək eləmədən sakit olubdur. Bu insan yaxşı insandır. Hörmətli Prezident, bilirəm ki, ədalətlisiniz. Mən Qasımova Birliyəm, pensiyoner adamam, bir nənəyəm. Xahiş edirəm ki, Qazi Rüstəmov Salehi azadlığa buraxasınız. Onun da kiçik körpələri onun yolunu gözləyir. Xahiş edirəm. Bu xahişimi nəzərə alasınız, onu azadlığa buraxasınız. Mən Məmmədova Zərqələm, 72-ci ildən Saleh Rüstəmovla qonşuyuq, yaxın qonşuyuq. Mənim oğlum hərbidə olan vaxtı rayonda nə qədər qonu, qonşu, millət var, hamı yağ tutub, köməkli edir. Yoldaş prezident, mən səndən xahiş edirəm ki, bizim qazimiz Rüstəmov Saleh Məhərrəmoğlu azadlığa buraxılmağını xahiş edir. Ona görə ki, o bizim ağzımıza, ölümüzə, dirimizə, sudan belə, çörəkdən belə hər şey edir. Yəni fəhləliyimizdə mənim oğlum əsgər olur, o hər şey edir. Bütün soldatlara, qazidir,
onu bir belə incitmək olmaz. Bir ana kimi prezidentimizdən İlham Əliyevdən xahiş edirik. Bizim qonşumuzdur. Yaxşı qonşu ol, atasınla, anasınla da yaxşı olmuşu. Pislik görməmişik, xahiş edirik. Onu azadlığa bıraxın. Qoymuş, haqsız yerə tutmayın. Cəmaata, xalqımıza müraciət edirəm. Xalqımız onu yaxşı tarafını edilsinlər. Pislik olmuyor, bizden pislik görməmişik onunla. Bir ana kimi sizden, bir bazı kimi xahiş edirəm. O uşağı azadlığa bıraxın, ne olar? Hamımız vicdanlı olar, hamımız yaxşı olar. Hamının gələcəyini adam bilməz. Onlar yaxşı uşaq olur. Uşaqlıqdan böyüyüblər. Mən Əliyevə, sonra Gülayirə Məhəmməd qızıyam. Xahiş edirəm o. Bir ana kimi sizdən müraciət edirəm ki, mən onu buraxın azadlığa. Salih Rüstəmovu. Salih Rüstəmovu, bəli. Onu buraxın azadlığa. Əliyev Ofeliya, prezidentimiz İlham Əliyevdən xahiş edirəm Rüstəmov Salihi. Azadlığa bıraxasınız. Sadov Neymət Meytoğlu, Gədəbəy sakini. Sizdən, cənab prezidentdən xahişim odur ki, Salih Rüstəmovun azadlığına köməkli edəsiniz. Mən Gədəbəy rayonu sakini İbrahim Ramiz Cahanoğlu. Möhtərəm prezidentimiz İlham Əliyevdən bir dənə xahişim var. Salih Rüstəmovun azadlığa bıraxmağına sizdən xahiş edirəm. Artıq dərəcədən. Mən Səfərov Elgün Namiq oğlu, Gədəbəy sakini olaraq Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, bizim qazimiz Salih Rüstəmovu azadlığa buraxılması üçün köməklik göstərsin. Mən Gədəbəy sakini Əliyev Tofiq Hüseynoğlu. Müraciətim Ali Baş Komandan Cənab Prezident İlham Əliyevdən xahiş edirəm ki, 1-ci Qarabağ qazisi Salih Rüstəmovun azad edilməsində köməklik göstərəsiniz. Mən Azərbaycan Respublikasının vətəndaşı Qulyev Nurxan, Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan İlham Əliyevdən xahiş edirəm ki, Gədəbəy qazisi Salih Rüstəmovun azadlığını təmin edəsiniz. Mən Allah verdiyi Elmir Yaşaroğlu, Gədəbəy sakini olaraq prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, qazimiz Salih Rüstəmova azadlığına kömək edir. Mən əvvəlcə bütün Gədəbəy rayonunun sakinlərinə müraciət edirəm. Bu günlərim Gədəbəyin ən mərd oğullarından biri Salih Rüstəmov heç bir səbəb olmadan siyasi məhbus kimi həbsdədir. Uzun müddətdir aclıq aksiyasına başlayıb və aclıq aksiyasını dayandırılmır. Bu da bunun həyatı üçün çox təhlükəlidir. Amma Azərbaycan hakimiyyəti bu günlərim onun həbsdən azad olunmağı barədə heç bir iş görür. Biz bildirmək istəyirik ki, Salih bəy Gədəbəy üçün çəkdiyi əziyyətlər Gədəbəyin ərazisinin ermənilərdən qorunmasında çox fədakar xidmətlər olur. Mən nəzərinizə bir şey çatdırım ki, Malbakov var idi. Burada o vaxtı, yəni Sovetlər dönəmində komissar işləmişdi. Ancaq o Salih bəyin xidməti idi ki, Sovetlər dönəmi dağılandan sonra onun başqa yerə getməyinə imkan vermədi. Ən güclü peşəkar hərbiçi idi. Bəs Başkəndi ermənilərdən azad olunması, yəni dədə-baba torpağımızın, onların birbaşa xidmətləri. Belə bir oğlu bu günlərim həbsdə, yalandan, heç bir əsas olmadan, hansı çirkab pullar var bu? İndi biz bunların hamısını bilirik. Ancaq Azərbaycan rəhbərliyi birbaşa Salih bəyin bugünkü durumunu nəzərə alıb onu azad edirlər. Yəni, bu da Gədəbəylilər üçün yaxşı olar. Şəhid ailələri var, qazilərimiz var. 92-93-cü illərdə canlı bu torpaq üçün fəda edən adamlar var, canlı, qanlı, devlətçiliyin qorunmasında müstəsna xidmətləri olan adamlar var. Əgər bugün Azərbaycan hakimiyyəti Salih bəy kimi bir mərd oğlu həbsdən azad edilməsə, onda Azərbaycanda
dinamikdir. Azərbaycan hakimiyyətinə qarşı həmin adamların dinamikdir ki, bu şeylər bizim də başımıza gəlir. Xahiş edir, araşdırılsın təzədən, yenidən, lap ibtidai istintaqa qaytarılsın. Ax, Salih bəy günahkar deyil, Salih bəy nə narkotik adamı deyil, Salih bəy nə silah adamı deyil, Salih bəy nə qanunsuz pulların silinməsi üçün özünə vəsait, əgər vəsait toplasaydı, elə qədər verən icra hakimiyyətinin başçısı olanda istədiyi qədər külli miqdədə vəsait toplaya bilərdi. Hətta bugün vəzifədə olan idarə müdürləri var Gədəbəydə. Salih bəyin vaxtında da həmin adamlar idarə müdürləri olur. Bir onlardan sorğu aparsınlar, bir onların gəlib desinlər, görüb bir manat bir adamdan bir qəpik rüşvət alıb mı? Yox, almıyor. Bütün amalı, bütün fikri ancaq Azərbaycan ərazi bütövlüyünün, Azərbaycanın devlət kimi formalaşmasına köhlənmişdi bu adam. Bu adam görün nə qədər təmiz adam idi ki, bu adam mən onları bilirəm. Çünki mən Salih bəy mənim silahdaşım da olub, Azərbaycan Xalq Səhvəsi Partiyası, Azərbaycan Xalq Səhvəsinin Gədəbə rayon təşkilatının sədri olub və sonra da etimad göstərilib icra başçısı olub həmin devirdə, Əbülfəz Elçibəyin dönəmində. Bu adam bütün günləri kabineti buraxıb da Şınıxda, Başkənddə, yəni bunu bütün Şınıxlılar, ara üzünə vəsait, əgər vəsait toplasaydı, elə Gədəbə rayon icra hakimiyyətinin başçısı olanda istədiyi qədər külli miqdədə vəsait toplaya bilərdi. Hətta bugün vəzifədə olan idarə müdürləri var Gədəbəydə. Salih bəyin vaxtında da həmin adamlar idarə müdürləri olur. Bir onlardan sorğu aparsınlar, bir onların gəlib desinlər, görüb bir manat bir adamdan bir qəpik rüşvət alıb mı? Yox, almıyor. Bütün amalı, bütün fikri ancaq Azərbaycan ərazi bütövlüyünün, Azərbaycanın devlət kimi formalaşmasına köhlənmişdi bu adam. Bu adam görün nə qədər təmiz adam idi ki, bu adam mən onları bilirəm. Çünki mən Salih bəy mənim silahdaşım da olub, Azərbaycan Xalq Səhvəsi Partiyası, Azərbaycan Xalq Səhvəsinin Gədəbə rayon təşkilatının sədri olub və sonra da etimad göstərilib icra başçısı olub həmin devirdə, Əbülfəz Elçibəyin dönəmində. Bu adam bütün günləri kabineti buraxıb da Şınıxda, Başkənddə, yəni bunu bütün Şınıxlılar, ara İvanovka cəmaatı, Başkənd cəmaatı sübut edə bilər ki, bu adam ancaq bütün bir böyük əməliyyatını deyəcəm, Gədəbə rayonunun ərazisinə sinariyyatlar tökülür. Ermənilər tərəfi, rayonun özünə belə tökülmüş. Həmin bax, cəmaat niyə Gədəbədən köşünə? Salih bəy oturdu tanqın belinə, qalxdı həmin o hörüstəş dediyimiz ərazi. Belə bir adamı bu günlərim həbisdə saxlamaq olar mı? Olmaz. Mən yenə də deyirəm, yəni bir silahdaşı kimi deyirəm, bir Gədəbə rayon sakini kimi deyirəm, bir ictimaiyyət arasında tanınan adam kimi deyirəm ki, Salih bəy azad olunmalı. Yəqin ki, Azərbaycan hakimiyyəti də bu şeyləri, bu cəmaatın, bu xalqın, bu millətin fikirlərini nəzərə alıb Salih bəy azad ediləcəkdir. Yəni Salih bəyin azadlığını istəyir. Salih bəy azadlıqda olmalıdır. Elə bir oğulların bu günlərim həbsxanalarda çürüməyə qətiyyən yol verilir. O bizim həm milli, türkçü, millətçi, qeyrətli, hər bir şey onda cəmləşir. Belə bir adamı həbs eləmək olar. Yox. Yəni, xahiş edirlikdə, tələb edirlikdə, yəni bu işlə məşğul olunsun və Salih bəy tezliklə azadlıq olsun. Bu günlərim onun səhhətində çox böyük problemlər var. Artıq bu adam su da içsin. Yəni, informasiyalarımız var. Və nətər bir vətəndaşı, Azərbaycan devlətinin qarantı Azərbaycan Respublikasının prezidentidir. Azərbaycan devlətinin qarantı devlət, vətəndaşının qarantı devlətdir. Və devlət bu günlərim özünə necə bir oğludur? Canını bu torpağa, bu millətə fəda eləmiş bir oğlunun dün ölümünə razı olar mı? Məncə yox. Ona görə də Salih bəy dərhal azad olunmalı. Yəni, malımız da budur, bütün Gədəbəylilərin də, Salih bəyi tanıyanların hamısının da, ziyalıların da. Çünki ziyanların içərisində də onun böyük nüfuzu, böyük hörmət olur. Hələ bir adam bugünə qədər Salih bəyin hansısa negatif bir iş gördüyü barədə danışa bilmir. Ona görə hakimiyyət Salih bəyi azad edilməlidir. Yəni fikrimiz budur.